Vergi məcəlləsinə edilmiş dəyişikliklərin bir hissəsi özəl tibbi praktika ilə məşğul olan fiziki şəxslər tərəfindən göstərilən xidmətlərlə bağlıdır. Özəl tibb fəaliyyəti haqqında qanuna əsasən özəl tibb fəaliyyəti iki formada, özəl tibb müəssisələri və özəl tibbi praktika ilə məşğul olan fiziki şəxslər tərəfindən həyata keçirilə bilər. Özəl tibbi praktika ali və ya orta tibb təhsili olan şəxslər tərəfindən hüquqi şəxs yaratmadan verilən xüsusi razılıq əsasında ixtisasına uyğun keçirilən tibbi yardımın göstərilməsi üzrə fəaliyyət hesab olunur. Vergi məcəlləsinin 16.1.8-ci maddəsinə əsasən tibb müəssisələri tərəfindən göstərilən tibbi xidmətlər üzrə pul hesablaşmaları nəzarət kassa aparatları vasitəsilə həyata keçirilməlidir. Tibb fəaliyyəti sayəsində vergidən yayınmanın miqyasının azaldılması, gəlirlərin leqallaşdırılması istiqamətində işlərin davam etdirilməsi məqsədi ilə vergi məcəlləsinə edilmiş son dəyişikliklərlə tibb müəssisələri ilə yanaşı özəl tibbi praktika ilə məşğul olan fiziki şəxslər tərəfindən göstərilən tibbi xidmətlər üzrə də hesablaşmaların nəzarət kassa aparatları vasitəsilə həyata keçirilməsi müəyyən edilmişdir. Eyni zamanda həmin şəxslər tərəfindən verilən çek əsasında ödənilmiş ƏDV-nin bir hissəsi tibb xidmətlərinin istehlakçılarına geri qaytarılacaqdır. Həmçinin nağdsız hesablaşmalar haqqında qanunun tələblərini pozmaqla tibb xidmətlərinin dəyərini müəyyən edilmiş limitdən artıq nağd qaydada qəbul edən özəl tibbi praktika ilə məşğul olan şəxslərə maliyyə sanksiyaları tətbiq ediləcəkdir.